Və indi biz sujetdə izlədiyimiz üzərindən bir müzakirə aparacağıq. Maraqlı nüanslar var ki, oranlar deyim, bir sıra Avropa ölkəsində sürücülərin tibbi müayinəsi mexanizminin olduğu halda bəziləri, bəzi ölkələrdə, yaxud da bizdə bunun tətbiqi hansı səviyyətədir sualı çıxır ortaya və reallığı nəzərə alsaq, ümumiyyətlə varmı məsələsi də ortada müzakirə predmetidir. Yəni, vətəndaşa tutaq ki, daytonizm və ya ürəyində ya da psixologiyasında problemi varsa, onun sürücü kimi fəaliyyət göstərməsi nə qədər təhlükəlidir, nə qədər məqsədə uyğundur, qəzaların sayını azaltmaq üçün dövri, aylıq, heç olmasa rüblü tibbi müayinə nə qədər vacibdir. Bu məsələləri bizimlə canlı bağlantıda olan nəqliyyat məsələləri üzrə ekspert Eldəniz Cəfərovla müzakirə edəcək. Eldəniz bəy, xoş gördük sizi, hər vaxtınız xeyirli olsun. Xoş gördük, axşamınız xeyirli olsun. Eləniz bəy, elə ölkələr var ki, adi texniki baxışda belə sürücünün səhəti və psixoloji durumu barədə məlumatlar toplanır. Bura xüsusən Avropa ölkələrini misal getirmək olar. Əgər ümumi yanaşsaq, sürücülərin müayinəsi nə qədər vacibdir və Azərbaycanda bu mexanizm varmı və ya işləkdirmi? Bəli, sürücülərin müayinəsi Azərbaycanda bu mexanizmin birisi ki, sürücülü vəzifəsi alanda ayrı tələb olunur və daha ondan sonra sürücülü vəzifələrində bir adekvat hərəkətini isə əlbəttə ki, o tibbi müayinəyə göndərilir. Bunların belə deyək də, intensiv şahidi olmamış ki, bu hallar intensiv olur, dövlət yol polisi əməkdaşları belə sürücüləri mütləq təyin edib onları məcburi tibbi müayinəyə göndər, amma az da olsa yəni belə hallar var və bir daha qeyd edeyim ki, əlbəttə ki, bütün sürücülərin mütəmadi olaraq tibbi müayinədən keçməsi, ən azından sağlam olub-olunması haqqında bir yoxlamalar aparılmalıdır. Belə bir reytlər də aparıla bilər, əslində, ola bilər. Eldəniz bəy, biraz əvvəl izlədiyimiz sujetdə də baxdıq orada. Vətəndaşlardan biri dedi ki, sadəcə səhhəti necədir soruşulur və o da deyib ki, hər şey qaydasındadır. Yəni, bunu təbii ki, müayinə adlandırmaq olmur, amma bu misal bütün vəziyyətin belə olduğu anlamına da gəlmir, təbii ki. Belə halların qarşısını almaq üçün nə etmək daha məqsədə uyğundur? Biz peşəkarlar üçün müayinə də məqbul sayıla bilər. Peşəkar həkimlər var ki, onlar səyyar qaydada, yəni burada klinikada olmamaq şərti ilə səyyar qaydada olan müəyyən üsullarla sürücünün səhhətinin hansı səviyyədə olmasını müəyyənləşdirə bilər. Bu hallar var. Yəni bu məlum praktikadır və dünyada bu praktika həyata keçirilir. Əgər biz mütləq bütün sürücülərin xüsusi müayinədən keçməsini istəsək, onda minlərlə, on minlərlə sürücünün müayinədən keçirilməsi prosedur olduqca çətin bir vəziyyət alır, şərait o qədər də yaxşı olmaz. Amma hər halda peşəkarlara etibar etmək lazımdır və mən ümid edirəm ki, həmin həkimlər öz işlərini vicdanla həyata keçirdirlər və keçirməlidirlər. Çünki burada söhbət insan həyatından gedir və onlar da məsuliyyət daşıyırlar. Eldəniz bəy, biraz əvvəl barəsində qeyd etdiyiniz məsələ, məsələnin kökündə dayanan məqam da bundan ibarətdir. İndi durub bütün sürücüləri hamısını bir müayinə etmək, o da təbii ki, çətin bir prosesdir. Ona görə də bu məsələnin digər bir tərəfi də var. Burada sırf sürücülər üçün yox, ümumilikdə vətəndaşlar üçün, indi ola bilsin sizin ixtisasınızdan kənara çəkirəm, amma sizin fikirləriniz də maraqlıdır. Aylıq və ya rüblü müayinənin təşkili, ümumilikdə səhiyyə sisteminin rolu bizim üçün maraqlıdır. Sırf həm sürücü baxımından, həm də ki, ümumi götürəndə vətəndaş baxımından. Nəqliyyatda sərnisini daşıma ilə məşğul olan bütün sürücülərin mütəmadi tibbi müayinədən keçməsi məcburi olmalıdır. Yəni, bu faktdır. Biz sadəcə digər fiziki şəxslərdən sərnisini daşıma ilə məşğul olmayan sürücülər deyiliksə, əlbəttə ki, burada bu yenə deyirəm, əgər mütəmadi həmin sürücü tərəfindən qaydalar pozularsa, misal üçün, deməli, ay ərzində bir neçə dəfə və yaxud da ki, üç ay ərzində bir neçə dəfə qırmızı, svetoforun qırmızı işığından keçən sürücü bəllidir ki, bunun psixoloji durumu var, problemində, səhhətində problem var və yaxud da ki, gözləri yaxşı görmür, daltonikdir. Bəlkə ki, bu məcburi müayinəyə göndərilməlidir və yeri gəlsə, onun sürücülük vəsiqəsi əlindən alınmalıdır. Amma digər yerində qeyd edək ki, sərnişin daşıma ilə məşğul olan bütün sürücülər hamısı mütləq qaydada, mütəmadi bu, deməli, tibbi müayinədən keçirilməlidir və onu tibbi müayinədən keçirən qurumlar da burada öz məsuliyyətini dərk etməlidirlər. Bilməlidirlər ki, yəni bu cavabdehlik onların üzərindədir.
son hadiselere kayıtmak istemiyorum. Faciəvi insanların helak olduğu demeli, avtobusun aşma meselesine. Ama yine de her bir kurum, devlet kurumu ister o hekimdi, ister nakliyat sektöründe çalışır. Onlar hamısı bu cevapları onlar taşıyırlar. Yani bu cevapları onlar taşıyırlar ve her şeyde vatandaşın üzerine, sürücü üzerine çekmek lazım değil. Sürücüler sadece vatandaşlar, onlara değinen kaydalar esasında işliyorlar. Sürücü yuxusuz kalıp, yatmayıp, yorulup, o artık onun mesuliyetidir, onun cevapları. Her hansı bir hadise baş verecekse, sürücü özü cevapları taşıyır. Onun artık yuxulu olması, yorgun olması hiçbir halde geçerlidir. O isti, o demeli özünü meşgullukla meşgul olur. O başa düşmelidir ki bu sadece vergisini ödeyip özünü meşgulla meşgul olur. O her hansı bir şirkette çalışmır. O özü ferdi kaydıda çalışır ve sadece taksi operatörü onun için müşteri tapmakta yardım edir. Ve o istese 24 saatin 24 saatinde çalışabilir. Yani gelirim bu özüne meşgulluk peşesidir. Özüne meşgulluk sahesidir. Ona göre de burada hemen taksi sürücülerinin yorgun olması, yuxulu olması fikirleri vesaire onları mühimmətlə kabul etmirəm. Bunları keçerli saymıram. Ve hemşinin de bazen deyir ki taksi operatör şirketleri taksi sürücülerini istismar edir. Ona da inanmıram. Bugün Azerbaycan'da hiçbir sahipkar, hiçbir şirket, her hansı bir emektaşı mecburi çalıştırabilmez. Belə hala mən inanmıram sadece. Çünkü bu öyle bir mexanizm var ki, sadece bir şikayetle, anonim zəngle belə həmin sahibkardan şikayet olunsa, böyük məbləğdə cərimə olunur. Bəli. Ola bilsin ki, siz də gözəl qeyd etdiniz. Ola bilsin ki, hansısa bəziləri var, böyük bir qiymətlə taksi sürücülərinə maaş verirlər və yaxud da taksi qiymətləri bahadır. Amma deyərlər də var ki, ucuzdur. Amma yenə də, necə deyərlər, sürücünün özünün seçimidir bu. Sizin də qeyd etdiyiniz kimi. Hansını seçir, necə eləyir? Təbii ki, öz şəxsi biznes maraqları məsələsi var burada. Edəniz... Ah, tərbiyyə. Üzr istəyirəm. Əgər taksi konkret taksi şirkətidirsə və sürücü həmin taksi şirkətində ştatda çalışırsa, onun ştat əməkdaşıdırsa, bu zaman şirket de məsuliyyət taşıyır. Eğer sürücü yuxulu olubsa, məcburi çalıştırılıbsa, tabii ki burada şirket de məsuliyyətini taşıyır. Yox, ikinci halda dediğimiz kimi fərdi qaydada taksi xidmətiyle məşğul olursa vətəndaş, bu artık özünü məşğulluqdur ve burada özü, sürücü özü cavabdehliyi taşıyır. Her hansı bir burada şirket yoktur. Arabulucu bir şirket olur, sadece operatör, taksi operatör olur. Eldəniz Bey, bize indi hem Facebook üzerinden hem diğer sosyal şebekeler üzerinden ele online formada müracaatler gelir ve vatandaşlardan biri de yazıp ki Eldəniz müəllimdən bizden de xahiş edir ki bir daha soruşaq bu meseleni onun için bildiğimiz kadarıyla maraq çerçevesindedir. Deyir ki biraz evvel verdiğimiz suala analogiya təşkil edir necdirlər. Bu deməli sürücülərin fəaliyyəti ilə bağlı məsələdə biraz əvvəl qeyd etmişdik. Avropa ölkələrində sürücülərin səhhətinin yoxlanılması məsələsi və Azərbaycanda bu sistem bununla bağlı qısa olaraq bir daha sizin fikrinizi öyrənə bilərikmi? Sürücülərin həkim tərəfindən yoxlanılması vacib deyil ki, bu hər hansı bir formada, stansionar formada və yaxud da ki, klinika həyata keçirilsin. Peşəkar deməli, həkimlər, bu sahənin peşəkar həkimləri sürücülə sadəcə söhbət etməklə, yaxın təmasda olmaqla artıq həmin şəxsin səhhətinin hansı vəziyyətdə olmasını rahatlıqla aydınlaşdıra bilir. Yəni bu belə bir praktika var bütün dünyada. Və ona görə biz deyə bilmərik ki, bu sürücü mütləq aparılmalıydı xüsusi yoxlanmağa. Sürücü o zaman klinikaya və ya digər səhiyyə tibb məntəqəsinə o zaman göndərilə bilər ki, o, onun deməli səhhətində problem aşkarlasın həkim, səyyar olaraq. Lakin sürücü bununla razılaşmasın, desin ki, mənim səhhətimdə problem yoxdur. Bu zaman onda iddia əsasında həmin sürücü mütləq tibb məntəqəsinə, poliklinikaya, klinikaya göndərilə bilir ki, təkrar olaraq daha dəqiq onun səhhətində problem olub-olmaması aydınlaşdırılsın. Bəli. Edəniz bəy, biz sizə təşəkkür edirik bu fikirlərinizə görə.